silinlərə bax. Can, ey can, bazarın da bələ, onlara bax. Tam yavaş ölçü bulan nə şəkilini çəkəyim. Hop, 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 hop. Ay, can. Başnasına bak, o yüzden değil mi? Başnasına bak, o yüzden. O yüzden. Qəyə təfəzinə çıxıb bu. Davam elə kisəm. Qatınızə nə elək? Qatları qoymuşsa başlayası. Qutsuyum, dələ. Qatan alım, ay harop. Allah, Allah amanda, Allah bu suyu da qoyun ona. Allah hamınızın üstündə olsun. Allah hamınızı qorusun, uğur olsun. Tarix deyə bu. Bəli, bəli. Tarixin bir parçasısınız siz hamınız. Allah hamınızın üstündə olsun. Allah. Hərəniz bir boynaq sandarsınız. Ya Allah. Qubadlıya. Tez elə, tez elə, tez elə, tez elə, cumbul, tez elə. Dedilə, şükür Allah'a arıqlamısan, gecən də olmuşsan. Bakın ha. Yol ver çıxanlar, hələ indik olar.